Salam, xoş gördük hər birinizi. Bu günlərimə çox gözəl ağızda ovulan yumuşaq çətə hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videolarımı sonradan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün xəmir yoğuracağım qabın içərisinə 400 qram un, 200 qram da çərə yağı əlavə edib rəndədən keçirdirəm yağla unu birlikdə. Yağla unu umacalına gətirdikdən sonra üzərinə bir bağlama şəkərli vanil, bir bağlama kabartma tozu, bir yemək qaşığı şəkər tozu, bir ədəd yumurta əlavə edirəm və 250 qram da xamanı əlavə etdikdən sonra xəmiri yoğurmağa başlayıram. Xəmiri yaxşı yoğurub bitirdikdən sonra iki hissəyə bölərək paketlərə yerləşdirib soyuducunun buzluq gözündə 10 dəqiqə gözlədəcəm. İndi isə içlik hazırlayıram. İçlik hazırlayacağım qabın içərisinə 250 qram qovrulmuş unu ələyərək əlavə edirəm. Unu əlavə edib bitirdikdən sonra 250 qram şəkər tozu, bir bağlama vanil, 50 qram çərə yağı, 50 qram da bitki yağı əlavə edib əlimlə qarışdırıram. Yağla un bir-birinə yaxşı qarışdıqdan sonra 200 qram üyüdülmüş fındığı əlavə edərək təkrar qarışdırıram. Artıq islik hazırdır. İsliki bir kənarda gözlədirəm. İndi isə soyuducunun buzluğunda olan xəmirləri çıxarıb yaymağa başlayıram. Xəmirləri yayarkən bolluca undan istifadə etmək lazımdır ki, rahat şəkildə yaya bilək deyə xəmirləri böyük ölçüdə yaymağa başlayıram. Xəmiri böyük ölçüdə yayıb bitirdim. İndi isə hazırladığım içlikdən hər tərəfinə əlavə edərək xəmirin hər tərəfini bağlayıram içliklə. Daha sonra isə əlimlə basıram ki, içlik xəmirin üzərinə yapışsın, bükərkən rahat şəkildə bükək deyə.
İçliki her tərəfinə əlavə edib bitirdim. İndi isə xəmiri rulet şəklində bükməyə başlayıram. Bükərkən sıx şəkildə bükmək lazımdır ki, boş alınmasın, boşluq yaranmasın xəmirdə. Xəmirimi büküb bitirdim. İndi isə xəmiri biraz yastılandırıram. Xəmir çox qalın olduğu üçün biraz nazildirmək lazımdır. Bu qaydada gördüyünüz kimi nazildirəm xəmirimi. Xəmiri nazildikdən sonra dilki bıçaqla doğramağa başlayıram xəmiri. Dilim-dilim doğrayıram bu qaydada gördüyünüz kimi. Xəmirləri doğrayıb bitirdikdən sonra soba listinin içərisinə yağlı kağız yerləşdirib içərisinə yığmağa başlayıram xəmirlərimi və üzərinə bir ədəd yumurtanın sarısının üzərinə bir yemək qaşığı süd əlavə edərək yumurta sarısı çəkirəm. Və daha sonra isə xırda doğranmış qoz ləpəsi də əlavə edirəm üzərinə. Qoz ləpəsində əlavə etdikdən sonra öncədən isitdiyim 200 dərəcəli sobada 20 dəqiqəyə bişirəcəm. Və digər xəmiri yaymaya başlayıram. Eyni ilə digər xəmirdə böyük ölçüdə yaydıqdan sonra üzərinə hazırladığım içlikdən əlavə edərək burmağa başlayacağım rulet şəklində. Və digər xəmiri də nazildikdən sonra doğramağa başlayacağım. Bu xəmirimi digər xəmirdən fərqli olaraq üçgünc formada doğrayıram. Xəmirimi doğrayıb soba listinə yerləşdirdikdən sonra üzərinə yumurta sarısı çəkib öncədən isitdiyim 200 dərəcəli sobada 20 dəqiqəyə bişirirəm eyni qaydada. Və budur, mənim kətələrim artıq hazırdır. Çox gözəl, çox mühtəşəm alındı. Rəngi qıpqırmızı, mükəmməl, ağızda ovulan yumuşaq kətələr alındı. Əminəm ki, sizlər də sevərək hazırlayacaqsınız. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də dəstək olmamısınızsa, dəstək olmaq üçün abunə olub zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı sonradan izləyib yaxınlarınızla paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.